Meşhur söz ustadı Ələkbər Yasamallı, həmkarı Akşin Fatih haqda xoşa gəlməz ifadələr səsləndirib. Biqaz Bakuvi isə istinadən xəbər verir ki, Instagram hesabında canlı yayım zamanı həmkarını hətta təhqir edən Ələkbər Fatihi söhbətə də çağırıb. Sənə ikinci dəfə şans verdim. Kərimlə olan söhbətdə sənə dəstək oldum. Amma üçüncü dəfə get tullan. Sən kim, mən kim? Bizim aramızda böyük fərqlər var. Nömrə bir söhbəti edir. Mənim yanımda Akşin etdiyin hərəkətlərə görə nömrən sıfırdır. Gəl mən olan restorana. Çıxanda da görüşə bilərik. Qeyd edək ki, Ələkbər Yasamallının əsəbləşməsinə səbəb Akşin Fatihin hər şey daxil verilişinin canlı yayımında etdiyi açıqlamalar olub.